Görkəmli ədib Cəlil Məmmədquluzadə deyirdi ki, bir xalqın tərəqqisi o xalqın övladlarının inkişafı və dünyaya baxışından keçir. Bu inkişafın ilkin mərhələsi isə tanımaq və öyrənməkdir. Bu baxımdan Muxtar Respublikamızda əhəmiyyətli tədbirlər görülüb. Gələcəyimizə etibar etdiyimiz uşaqların hər tərəfli inkişafı üçün əlverişli şərait yaradılıb. Məktəbdən kənar tərbiyə müəssisələrinin dərsdən sonrakı məşq əllərdə uşaqları pis vərdişlərdən uzaqlaşdırmaq, onların dərsinin sonrakı vaxtlarını səmərəli keçirmələri üçündür. Bu müəssisələrdə təşkil edilən ekskursiyalar, sərgilər uşaqların maraq dairəsini genişləndirir. Məktəbdə keçirilən dərslərin daha da dərindən mənimsənilməsinə təkan verir. Maraqlı məlumatlar, əyani vəsaitlər və bu kimi tədbirlərdə uşaqların birbaşa iştirakı dərsdən sonrakı vaxtı mənalı və dolğun keçirməyə şərait yaradır. Maraq dairəmiz verilişinin bugünkü buraxılışında Naxçıvan Regional İnformasiya Mərkəzində keçirilən ustad dərsindən Şərur və Culfa rayonlarında fəaliyyət göstərən məktəbdən kənar tərbiyə müəssisələrinin ekskursiyası və texniki bacarıqlarından danışacaq. Muxtar Respublikamızda uğurlu həyata keçirilən islahatlar hər bir məktəblinin cəmiyyətə inteqrasiyası üçün əlverişli şərait yaradır. Bu istiqamətdə həyata keçirilən tədbirlər sağlamlıq imkanları məhdud uşaqların təhsil hüquqlarının təmin olunmasında da böyük rol oynayır. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2016-cı il 11 yanvar tarixli sərəncamı ilə 2016-2020-ci illərdə sağlamlıq imkanları məhdud uşaqların təhsil və reabilitasiyası üzrə dövlət proqramının təsdiq edilməsi həyata keçirilən tədbirlərin davamı olaraq bu sahədə görülən işləri daha da sürətləndirir. Proqramda nəzərdə tutulmuş tədbirlərin həyata keçirilməsi nəticəsində sağlamlıq imkanları məhdud uşaqlar həm psixoloji, həm də fizioloji olaraq cəmiyyətdə öz yerlərini tapmağa çalışırlar. Naxçıvan Muxtar Respublikası Regional İnformasiya Mərkəzində sağlamlıq imkanları məhdud uşaqların reabilitasiyasına nail olmaq məqsədi ilə bir sıra tədbirlər həyata keçirilir. Uşaqların yaradıcılıq qabiliyyətlərini ortaya çıxararaq əl işlərindən ibarət sərgilərin təşkili rəsm dərnəklərində uşaqların fəaliyyətini daha da gücləndirir. Təşkil edilmiş ekskursiyalar, valideynlərlə aparılan söhbətlər uşaqların ictimai-siyasi həyata inteqrasiyasını təmin edir. Regional İnformasiya Mərkəzində uşaqların çox vaxt keçirdikləri yer əmək terapiya otağıdır ki, burada onlar öz istedad və qabiliyyətlərini asanlıqla nümayiş etdirirlər. Burada təsviri sənət terapiya məqsədi ilə tətbiq olunur. Bu da sağlamlıq imkanları məhdud uşaqların həm fiziki, həm də əqli cəhətdən inkişaf edərək özlərini ifadə etmələrinə səbəb olur. Psixopedaqoqlar qeyd edir ki, sağlamlıq imkanları məhdud uşaqların şəxsiyyət kimi formalaşmasında, cəmiyyətə inteqrasiyasında rəsm çəkmə kimi yaradıcı qabiliyyətlərin aşkar edilməsi bir sıra məhdudiyyətləri aradan qaldırır. Aparılan əmək terapiyası nəticəsində həm psixoloji, həm də fizioloji inkişaf uğurlu nəticələr verir. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı ilə Naxçıvan Muxtar Respublikası Rəssamlar Birliyi tərəfindən məhdud fiziki imkanlılar üçün Naxçıvan Regional İnformasiya Mərkəzində sağlamlıq imkanları məhdud uşaqların cəlb edildiyi art terapiya kurslarında ustad dərsi keçirilib. Dərsi Naxçıvan Muxtar Respublikası Rəssamlar Birliyinin üzvü əməkdar rəssam Həmzə Sadiqov aparıb. Bildiyiniz kimi bu dərnəkdə 10 nəfərdən çox şagird rəssamlığın sirlərini öyrənir. Yəni, rəssamlıq sənətinin, belə deyək ki, əlifbasını öyrənirlər. Bu dərnəkdə mən bir ildən çoxdur məşğul olurum həmin bu uşaqlarla. Əsas məqsədim ondan ibarətdir ki, həmin bu uşaqlar
özlərini həmişə cəmiyyətin içərisində hiss eləsinlər, yəni cəmiyyətə uyğunlaşsınlar, cəmiyyətə inteqrasiya eləsinlər. Ona görə də çalışıram ki, həmişə bu uşaqları sərgilərə, lazımı ictimai yerlərə aparım. Bu, onlarla həmişə məşğul olun, üstad dərslərində çox fərəhli haldır ki, Naxçıvan Muxtar Respublikası Rəsmiyyat Birliyinin sədri Hülviyyə xanım, sənətşünas Nizam müəllim, Naxçıvan Muxtar Respublikasının tanınmış rəssamlarına Səyyad müəllim, sonra Səşinə müəllimə və bir də mən bu ustad dərslərini bugün keçdik. Elə ki, ustad dərslində uşaqlar istədiyi tema üzrə sərbəst olaraq istədiyi rəsmi qələmə aldılar, yəni kağız üzərində işləməyə başladılar. Eyni zamanda burada gördüyünüz kimi natürmort da qurulmuşdu, kimi natürmort işləyirdi, kimi mənzərə janrında işləyirdi, kimi sərbəst mövzuda və s. Əksas məqsəd odur ki, uşaqların bir daha qabiliyyətini, yəni onunla rəssamlığın sirlərini aşılamaq və uşaqların qabiliyyətini üzə çıxartmaqdan ibarətidir. Dərsin əsas məqsədi sağlamlıq imkanları məhdud uşaqlara rəssamlıq sənətini sevdirmək, onların yaradıcılıq potensiallarını artırmaq və sosial reabilitasiyasına nail olmaqdır. Mən Məmmədov Qeybalı, mən 3 ildir ki, bu dərnəyin üzvüyəm. Mən burada rəsm çəkməyi öyrənmişəm, rəsm çəkməyi çox istəyirəm. Mən kompozisiya çəkməyi, natürmort çəkməyi. Belə portretləri çəkməyə çox istəyirəm. Mən bu indi çəkdiyim şəkildə qəmişlikləri, gölü, dağları təsvir eləmişəm. Təsvir eləməyə çalışmışam ki, bir oğlanın balıq tutduğunu, qayığının yanında balıq tutduğunu təsvir eləməyə çalışmışam. Ağaçlıqları təsvir eləmişəm. Eskiz ilə çəkmişəm bu şəkli. Mən istəyirəm ki, bu gələcəkdə ən yaxşı rəssamlardan biri olum. Mənim adım Babayeva Fəridədir. Mən Rəssamlar Dərnəyinin üzvüyəm və biz burada natürmortdan işləyirik. Əsasən güllər xoşlayıram və indi isə gül dibçəyi çəkmişəm və istəyirəm ki, böyüyəndə rəssam olam. Mənim adım Nağim Teymudur. Mən bu natürmortla işləyirəm. Mən bu dərnəyin yeni üzvü olmuşam. Müəllimələrim mənə şəkil çəkməyə öyrədib. Mən Heydərova Bəyqaynət, bu dənnayı yeni üzvüyüm. Mən rəsmi çəkməyi çox sevirəm. Bilirsiniz ki, bugünkü günlərdə yəni rəsmə çox maraq var. Tək rəsmə yox, yəni bizdə bir neçə dərnək fəal iştirak eləyir. Orada da məsəl üçün qeyd eləmək lazımdır ki, Heydər Əliyev Uşaq Kənsəri yaradıcılığında çox dərnəklərimiz var. Orada rəsim dərnəyi var, dekorativ rəsimdir, yəni applikasiyadır, bacarıqlı əllərdir, bədii tiymələrdir. Yəni orada müəllimlərimiz uşaqlara çox gözəl qayğı göstərir. Bizdə o dərnəklərdə dediyim kimi uşaqlar iştirak eləyir. Yəni bizdə düzdür, çoxdur uşaqlar, sağlam uşaqların həddindən artıq çoxdur. Əlavə də bizim sağlamlıq imkanı məhdudiyyəti olan uşaqlarımız da azdır. Keçən il yəni bu ilə baxmış ki, keçən bizdə çox gəlirdi. Bu il 3 dənə elə bir uşağımız var. Bu gün bu mərkəzdə bizə ustad dərsi keçirildi. Ustad dərsində Həmzə müəllim, orada Səyyad müəllim, Nizam müəllim, İlyə Həmzəyev də uşaqlarda necə o kompozisiyanın qurulmağı, orada natürmort uşaqlar çəkdi, bəziləri mənzərə çəkdi. Yəni onların uşaqları necə rəsm çəkməyi, necə onlara izah eləyən uşaqlara göstərişim verdilər. Yəni uşaqlar da mən belə bilirəm ki, yəqin ki uşaqlar çox şeylər öyrəndi bugünkü gündə. Sonda şagirdlərin hər biri Naxçıvan Rəssamlar Birliyinin və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin diplom və hədiyələri ilə qiymətləndiriliblər. Şərur rayon Ekoloji Tərbiyə Mərkəzinin dərnək üzvlərinin məktəbyanı sahədə apardığı işlər uşaqların ekoloji tərbiyəsinin formalaşmasında mühüm rol oynayır. Mən Ramazan Övənərmin. Bu
gün burada bir çox şeylər öyrəndim, bilmədiklərimi öyrəndim. Məsələn, istixanalarda güllərin necə yetişdirilməsini öyrəndim, torpağa necə təmiz saxlanmasını öyrəndim. Məsələn, necə bitkilərin əkilməsini öyrəndim. İndi istixanalarda gülləri becərirlər, saxlayırlar. Yetişdirdikdən sonra isə onları çıxardırlar və torpağa əkirlər və gözəl bir mənzərə alınır. Mən bunları görəndə çox şad oldum, çünki bəzi bilmədiklərim şeyləri burada öyrəndim. Mən Novruzova Günlar. Bugün burada ekskursiyada gördüyümüz bütün şeylər mənə maraqlı gəldi. Burada istixanalarda əkildirilmiş güllər haqqında mən çox məlumatlar öyrəndim. Müəlliməmiz bizə buradakı ağaclar haqqında, bitkilər haqqında ətraflı məlumat verdi. Bugün mənim dərsdən sonraki ekskursiyam çox maraqlı keçdi. Mən Novruzova Ruhiyyə. Mən bugün ekskursiyada çox maraqlı şeylər öyrəndim. Mənə müəlliməm bu ekskursiyada güllərin necə becərilməsini, torpaqların yumşalmasını öyrətdim. Mən bu ekskursiyada bu şeyləri öyrəndiyim üçün çox şad oldum. Bu, məsələn, öyrəndiyim şeylərdən biri güllərin becərilməsidir. Mən bilmirdim ki, bəzi bitkilər istixanada düzəlirlər, əmələ gəlirlər. Onlar güllərdir. Güllər istixanalarda gözəl becərilir, sonra onları çıxardıb torpaqlara əkilir və təbiətimizi gözəlləşdirirlər. Mən bugün istixanalar haqqında böyük məlumat əldə etdim. Şərur rayon məktəbdən kənar tərbiyə müəssisələrinin ekskursiyasını təşkil eləmişik. Burada məktəbdə bütün şagirdlərin hamısının, uşaqların demək olar ki, ekskursiyalarının səmərəli keçməsi üçün məktəbin həyətində istixanalar vardır. Bu istixanalarda şagirdlərin bitkilərə necə qulluq eləmələri, bitkilərin necə dərmanlaması, bitkilərin necə böyüməsi üçün uşaqlarla birlikdə ekskursiya təşkil eləmişik. Bu uşaqlarının səmərəli keçməyində uşaqlara çox böyük gözəl təsir eləyir. Uşaqların bitkilərə, uşaqların yaşıllığa, uşaqların ekologiyaya olan tərbiyə metodlarını daha da genişləndirir. Biz bütün həmişə bu ekskursiya uşaqlara demək olar ki, çox müsbət təsir eləyir. Bu günləri bu məktəbin həyatında dərnək üzvlərinin bura gətirməkdə məqsədimiz ondan ibarətdir ki, uşaqlar istixanalarda güllərə qulluq, güllərin necə böyüməsini görməklə görsünlər, güllərə qulluq haqqında gözəl məlumatlar toplasınlar. Bunlar da uşaqların estetik tərbiyəsində çox böyük rol oynayır, çox böyük əhəmiyyəti vardır. Həm də fiziki tərbiyəsində uşaqlara çox böyük, gözəl, müsbət təsir göstərir. Bizim bu ekskursiyamız uşaqların təkcə ekoloji tərbiyəsinə deyil, həm də fiziki tərbiyəsinə çox gözəl təsir eləyir. Onlar yer qazırlar, müəyyən fiziki hərəkətlər eləyirlər, həyatdan, yerdən yarpaqları topluyurlar, sonra torpaqda olan müəyyən lazımsız şeyləri təmizləyirlər və bu da uşaqların fiziki tərbiyəsinə çox gözəl təsir eləyir. Uşaqlarda ekoloji tərbiyəni daha da möhkəmləndirməkdir bizim məqsədimiz. Ekskursiyalar uşaqların bilik bazasını genişləndirir, onların dünya görüşünü inkişaf etdirir. Növbəti ekskursiyanın təşkili Cəlilkənddə yerləşən Cəlil Məmmədquluzadənin Xatirə Muzeyində baş tutdu. Məktəblilərin muzeydə əldə etdikləri məlumatlar əyani vasitələrlə daha maraqlı və yadda qalan oldu. Mən burada çox maraqlıyım. Materiallarla rastlaşdım. Bura çox maraqlıdır və buradan çox məlumatlar əldə etdim. Bilmədiyim sualları da müəllimlərdən soruşdum, bir çox məlumatlar əldə etdim. Mən bugün Cəlil Məmmədquluzadənin həyatı və yaradıcılığı haqqında çox məlumatlar öyrəndim. Mən indiyə qədər bilmirdim ki, Cəlil Məmmədquluzadənin ailəsi musiqiçi olubdur. Mən buradakı şəkillərə baxmaqla Cəlil Məmmədquluzadənin həyatı, yaradıcılığı haqqında çox məlumatlar öyrəndim. Buradakı karikaturalar məni çox cəlb etdi. Mən bura tez-tez gələcəyəm. Bu gün mən Cəlil Məmmədquluzadənin muzeyində olan jurnalını gördük. Mən bu gün öyrəndim ki, Molla Nəsrəddin jurnalının rəssamı Əzim Əzimzadə və Şimenlik olub. Mən Cəlil Məmmədquluzadənin Xatirə muzeyində burada çox maraqlı fikirlər və maraqlı əsərlər və
karikatürlerle rast geldim. Burada Molanasatın jurnalıyla tanış oldum. Orada olan şekiller insana çok maraqlı gelirdi. Mənim əsasən burada diqqətimi Can Məhəmməd Quzuzadənin burada kitab rəfi və dərs stolu olmuşdur. Burada çox maraqlı fikirlər vardı. Mən həmişə bura gəlməyi çox istəyirəm. Müzeyimizdə dərnək üzvlərinin ekskursiyası keçirilmişdir. Dərnək üzvü olan şagirdlərin müzeyə gəlməsi bizim üçün də sevincli gün oldu. Uşaqları maraqlandıran suallara cavab verdim. Növbəti söz açacağımız Məktəbdən Kənar Tərbiyə Müəssisəsi isə Culfa Rayon Texniki Yaradıcılıq Mərkəzidir. Burada məktəblilər asudə vaxtlarını səmərəli dəyərləndirmək üçün müxtəlif mövzulara müraciət edirlər. Onlar lazımsız kağızlardan, daşlardan, tullantı materiallardan maraqlı əl işləri hazırlayırlar. Mənim adım Aynurdur. Mən burada dərnəyə gəlirəm. Burada əl işləri edirəm. Kağızlarla quşlar, qablara, tanklar düzəldirik. Mən indi buna quş edəcəyəm. Hələ indi hazır deyil. Mən indi buna qurub quş düzəldəcəyəm. Bunu qutardıqdan sonra sərgidə sərgiləyəcəyik. Biz bunları faydasız kağız Mənim adım Rəsmiyədir. Mən məktəbdən sonra bura gəlib kağızdan, mumdan əl işləri hazırlayıram. Müəllimim də mənə kömək eləyir. Mən dərnəyi çox sevirəm. Mənim adım Elgündür. Mən Texniki Yaradıcılıq Mərkəzinin dərnəyi üzvüyəm. Mən buraya 3 ildir gəlirəm. Mən boş vaxtlarımı buraya gəlib müəlliməmlə birlikdə belə tullantı kağızlarına qazlar, quşlar və s. əşyalar düzəldirəm. Mən burada tank düzəltməkdən zövq alıram. Mən indi tank düzəldirəm. Mən bu tankı bitirəcəyəm. Fikirləşirəm ki, gözəl bir tank figuru düzəldim və bunu məktəbin sərgisində nümayiş etdirim. Psixoloqlar qeyd edir ki, məktəblərin dərsinin sonrakı vaxtı səmərəli təşkil edildikdə onların şüuraltına da xüsusi təsir edir. Çünki günün birinci yarısında nəzəri bilikləri qəbul edən uşaq beyni günün ikinci yarısında müxtəlif istiqamətlərdə inkişaf etməyə meyil edir. Bu zaman uşaqların yaradıcılıq qabiliyyətləri aşkara çıxar. Dərsdən sonrakı vaxtın düzgün istiqamətləndirilməsində məktəbdən kənar müəssisələrdə fəaliyyət göstərən dərnək rəhbərlərinin də üzərinə bir sıra vəzifələr düşür. Belə ki, onlar məktəblilərlə söhbət zamanı hər bir dərnək üzvünü düzgün istiqamətləndirməli, maraq dairəsinin hər tərəfli inkişafına xüsusi diqqət yetirməlidirlər.